Star Life'da bu həftə. Bayramınız mübarək! İndi izləyirsən məni, onda inciməkdir. Babəkim bu adı günü mübarək olsun. Təyyarədə uçuş adlı konsertimiz də həyata keçəcək. Heç yağı var, bir şey yoxdur. Bir şeyin ağzı ətə çatmayanda, deyər, iyi verir. Mən 96-cı ildən bunları edəndə Lady Gaga yox idi, 2006-da Lady Gaga çıxdı. Mən həmişə zal doldurmuşam. Klip çəkdirib, tamam belə yüngül formada. Özümdən də razıyam da, ay qızım. Axır ki, bu sözü məndən qopartdınız.